Bakı şəhər Yasamal rayon ərazisində maraqlı və qeyri-adi aksiya baş tutub. Belə ki, Yasamal rayon icra hakimiyyəti və Yasamal rayon mənzil kommunal təsərrüfat idarəsinə etiraz edən vətəndaşlar onların gətirdiyi zibil qutusunun üzərinə qırmızı lent bağlayaraq vağzalı sedaları altında küçə boyu hərəkət ediblər. Daha ətraflı video reportajda. Hər yer şəhərlə günü-gündən gözəlləşir. Bir an bu Yasamalda bu meydan sulayır da bilmirəm. Kimi var, kimi arxayımdır bu Yasamal şəhəri. Üç dənə yerinə dörd dənə qoyur, qanundan dən vurur. Amma qanun deyilən şey yox da onda. Ay yoldaşı vəkillərdir, vəkil olduğu üçün. Ya da maşın. Maşın mənə gözləsin, gedirəm, gəl. Yoldaşı vəkil olduğu üçün özündən qanunlar tərtib eləyirlər. Rüşvət xorluq başalıb gedir. Nə istəyirlər bizdən? Ah, yavaş ol. Haqqımızı deyə bilmirik. Bizim başımıza gör kimlər oynatır. Heç mən onu seçməmişəm. Heç vaxt görməmişəm ki, gəlib bir zibilliyə baxsın. Heç başını tökülür. Vaxtınca zibilini aparmır. Amma zibil qalmağa gətirir qoyur. Öz xeyri üçün. Beş mərtəbəli binanın zibil qapısı yoxdur. Niyə? Beş mərtəbəli bina çıxıb. Öz hesablarda da. Onda zibillər yəni bizim qapımıza yığılır. Niyə mən başqasının zibilini almalıyam? Deyəndə də deyir ki, sənətin var, göç dikilib bu ev. Siz özünüz fikirləşin. Kimsə baş qoya bilər qanunsuz ölkədir. O deyir ki, gəlirlər. Necə olur ki, bu ev dikilib. Mən də almışam, aldanmışam. O zibili həll eləmir. Hey, zibil qabı gətirib qoymaqla güya nə izləyir. Vəzifə başında özləri necə bilirlər. Hələ də insanların həyatını oxuyurlar. Öz bildiklərini eləyirlər. Özümü öldürəcəyəm. Mən də bezmişəm. Hey, burada tələbəyini baş alıb gedir. Dünən nə qoyaydı da qanundan da vurur. Dünən heç kəs gəlmədi. Xot deyirlər, gəh deyib baxçavet ləğv eləyib. Gəh deyir ki, yox ləğv olunmayıb. Nəyə götürsən, nəyə gətirsən bunu? Ay vicdansızlar. Heç kəs baxmır bu işə. Ekologiya Təbii Nazirliyi o vaxt gəlib. Deyir, nə vaxt gəlib, de görüm, nə vaxt olub. Güy özü bilmir, Cavahir müəllim gəlib. Ekologiya Təbii Nazirliyindən, Təbii Sərvətlərdən. Başqası gəlib, bilmirəm nə eləyib, ilk dəfə cərimə eləyib və sonra amma iki dəfə gələndən sonra deyiblər, biz heç nə eləyə bilmərik. Vicdansızlıqdır, vicdansızlıqdır. Görsən, zibilçilər belə deyir ki, əhsən sənə, yaxşı eləyirsən. Çünki qanunsuzluq eləyirlər. Danışanda qanunla danışırlar ki, xox, bunun arvadı vəkildir, vəkildir. Ha, sən necə vəkilsən ki, qanunsuz iş görürsən? Dilim topuq vurur. Orada mənə iki gündür, üç gündür başımı xarab eləyiblər. Sonra gedəcəyəm. Ey, Ekologiya Nazirliyi baxmasa, icra hakimiyyəti Vaxtsavet baxmasa, sabah bir nəfərlik aksiya edəcəm. Prezident aparatının qabağında. Qalb bezdim, qalb bezdim. Allah bunları bezdirsin. Lənəti olsun bunlara. Nəsə maşınlar hiç qalxmır. Özləri ləhv ediblər. Gək buradı. Kimdir? Siz kimsiniz? Qalxmadı. Salam qardaşım. Siz çəkin iş düşdü çıxı. Bilirəm, sahib mənim ardıdır. Onu da çəkir. Mənə çəksin, onu da çəksin. Yox, mən bunu kimə təhvil verməliyəm? Onun nə ixtiyarı var, gətir qoyu. Quduru, qotuluq eləyir. Məcburam atıram. Mən bu günü qoyan Allah lənət eləsin. Qardaş. Kimə verim mən bunu, xahiş edirəm. Qod Yusuf malını, onun üçün darıxıb, haqsızlıq eləyib. Sabah gedəcəyəm, prezident aparatına. Sahibi çıxartdıracəyəm. Ya sahib çıxmalıdır, tək onları da. Ya mən bezmişəm,
Mən bezmişəm. Konstitusiyada da zibil konteynerları və məişət tullantıları insanların yaşayış məntəqəsindən, yaşayış yerindən 32 metr aralıqda olmalıdır. Qanun belə olduğu halda JEK işçisi rüşvət alıb da saxta sənət tərtib eləyib də nə ixtiyarla onu ora qoya bilər? Məsələni 3 dənə zibil qabını götürmək yerinə məsələni 4 dənə zibil qabı qoymaqla mı? Daha da qalaballaşdırır. Bugünə qədər icra həkimiyyəti nümayəndəsi heç bir zaman bizim səsimizə bir səs verməyib, bizim heç bir işimizə baxmayıb. Amma bu günləri gəlib əməkdaş özünü təqdim eləmədən, mən icra həkimiyyətinin nümayəndəsiyəm. Bəs mən bura təyin eləmişəm, bura qoymalı. Bax, səviyyətin belə ləğv elədiyi bu zibil konteynerlar necə yəni ora qoyulsun? Demək, belə çıxır ki, bu ölkədə bölgü idarə, bölgü eşitmirlər. Kimsə necə eləyirsə, nə üçün bunlar hərəsi rüşvət xorluğuna məşğuldurlar? Deyəndə də deyir ki, yox, ey, sübut eləkinə. Bax, gəlmişəm, mən bura gələndə buralar nə gün dediyindir, gəlin baxın, gönlə qəşək düzəldiblər, ofisdə, şəraitdə yaradıblar. Hər yer təmizlənir, mənim başım çıxmır, mənim qapımın ağzın gəzirlə aran turanı, cənnət göləsi, bilxana gölə oranı. O Mirzə Rəkbərin bir dənə sözü var, deyir ki, dünya necə taraz olur olsun, nə işin var, düşmənlərə mehtaz olur olsun, nə işin var. Sahib de deyir ki, dünya necə olur olsun, nə işin var. Kim Zibilxana harda necə olur olsun, nə işim var, mən burada böyüyəm. Mən gətirmişəm. Ərazim bambızı deyərdə, hansı küçədə yaşayırsa. Ümid Əkbər, 13-cü xriftovi. Ümid Əkbər, 109, heç adresi də düz deyil, heç də bir amma 109-la tanır. Mən bezmişəm, mən özüm özümə qəst eləmək istəyirəm, o şey bezmişəm. Bu necə kişilikdi ki, qadınla iki zibil qablanı tutub dartıram, mən zürütdüyürlər, özü də dilə polis çağır. Polis neyinidir? Qafa qoy da, xoşun gəl, qoy qafa da. Sən o dağı çıxırsan zibil qablanı qoymaq üçün. Zibil qablanı qoymaq üçün maşınlar dəyişilib, qoyulmayacaq. Heç atılmayacaq. Öz işləri üçün 4 dənə gətirib qoyub. Dünən gəlmişdi, deyirəm 3 idi. Gördü, həldən hala düşdüm, dedilər 3 qoyacaq, qoymadım. İndi bugün gətirib, kiməsə arxayındır, güya icra hakimiyyətindən, bilmirəm. Cəlildir. Söhbət Yasamar rayonu icra hakimiyyətindən gedir. Yasamar rayonu, xahiş edirəm özü nəzarət eləsin. Nümayəndə gəlirdi, polislə gələm qanunsuzluq. Sənin evdə, bu necə icra hakimiyyətinin nümayəndisi dedi, sənin evə lazım o binanın zibil qapı var ya yoxdur. Elçi olaraq sizi göndəriblər. Elçi, ağa balası, bir elçiyə bir... Ay qardaş, ay qardaş, o necə, o deyək ki, malı oğurmadı, öz işçiləri şeyini. Sizlər Yasamar rayon mənzilxanadan təsadüf edirsiniz. Bəli, mən jurnalistəm, mən toxunmayacağam. Kanal 10 televiziyası jurnalistəm. Mənə dəyməyin, yəni toxunmayın, işinizi aparın. İşinizi aparın, mənə toxunmayın. Son deyək ki, mənim malıma el vururlar. Fəilim təslim bir nümayəndə götürsün ki, mən bilim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.